Başınız sağ olsun. Zaten sağ olun. Allah bütün şahitlerden Allah. Atası. Dünyasında şükürler. Allah rahmet eylesin. Allah rahmet eylesin. Şahit zaten onunla gelin. Sizin evladınız yok. O. Bütün Azerbaycan'ın evladı. Bütün halkımızın evladı. Vatan uğrunda gelir. Vatan anadır. Vatan anadır. Vatan güzel. O gayretini gösterdi. Vatan uğrunda şehit oldu. Ola bilər cismen olmasa da ama o daim desek ki müstəqil Azərbaycan var. Şehidin. Vatan sağ olsun. Bütün şehitlere Allah. Amin. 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 Estağfirullah. Estağfirullah. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Fetebiru ya ulil albab leallekum tuflihun. Fetebiru ya ulil absar leallekum tubsirun. Fetebiru ya zevil uqub. Yaptırım. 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 Yaptırım.
Doldur. Ateş. Doldur. Ateş. Doldur. Ateş. Polisini bağla. Ayağa. Al. As-salamu alayka ya Abdullah. As-salamu alayka ya Abdullah. As-salamu alayka. Al-ana yanzul alayka al-malikani kariman al-ma'murani min ibalillahi al-malik al-jabbar jala jalaluhu ismuhuma munkaru wa nakir. Hörmətli mərasim iştirakçıları, hörmətli ölürməli. Bugün biz torpağa yiğit bir döyüşümüzü tapşırdıq. Allah ona rəhmət eləsin, yeri eşli olsun. Amin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Vətənimiz sağ olsun. Amin. Azərbaycan yaşasın. Amin. Prezidentimiz sağ olsun. Mən əminəm, hamımız əminik ki, yaxın vaxtlarda bütün torpaqlarımız erməni faşistlərindən təmizlənəcəkdir. İnşallah. İnşallah. Bu gavurlar torpaqlarımızdan qovulacaqlar. Vətənimiz qələbə çalacaq. Və tezliklə biz qələbə bayramını qeyd edəcəyik. Şəhidlərimiz ölmür. Onlar tarixə qovuşurlar. Tarixdə Azərbaycan qələbə tarixi tərtib olunanda onların hər biri haqqında orada anlayış olacaqdır. Allah şəhidlərimizə rəhmət versin. Ailəsinə, yaxınlarına Allah səbir versin. Başınızı tik tutun. Çünki sizin qəhrəman döyüşçünüz vətən uğrunda, torpaqlarımız uğrunda həlak olur. Allah ona rəhmət versin. Azərbaycan xalqı hamısının başlıcı olsun. Allah rəhmət versin. Maalesef biz son mənzilə yola saldıq. Maalesef şəhid oldu. Vətən uğrunda şəhid oldu. Bugün artıq müharibənin 10-cu günüdür. Azərbaycan ordusu zəfər tarix yazır öz qələbəsində. Artıq 30-dan artıq kəndimiz düşmənin işğalından azad olub. Bir şəhərimiz azad olub. Xeyli yüksəkliyimiz azad olub. Yəni bu torpaqların azad olmasında maisin də əziyyəti çox olub. O cümlədən digər əsgərlərimizin əziyyəti çox olub. Allah bütün əsgərlərimizi qorusun. Bugün bütün əsgərlərimiz, hər biri, bütün Azərbaycan xalqı Ali Baş Komandanın ətrafındadır. Bugün hər kəsin yalnız bir amalı, bir məqsədi var ki, tezliklə qələbə sevincini eşitsin. Və biz tezliklə o qələbə sevincini eşidəcəyik. Maisin ruhu şad olacaq. O cümlədən digər şəhidlərimizin ruhu şad olacaq. Yaşasın Azərbaycan ordusu. Yaşasın Ali Baş Komandan. Yaşasın Azərbaycan xalqı. Mən burada Maisin yadigarlarına üzüm tutub deyirəm. Siz başınızı diş tutun. Çünki sizin atanız şəhid olur. Vətən sağ olsun. Shut up!
Başınız dik dur şehit anası. Mezarda rahat yat şehit atası. Mezarda rahat yat şehit atası. Oğlum ölmeyip o bizimledi. Oğlum ölmeyip o bizimledi. Şehitler ölmez vatan bölünmez. Şehitler ölmez vatan bölünmez. Karabağ bizimdir bizim olacak. Karabağ bizimdir bizim olacak. Kaçmazlar ayaktı askerimize dayandı. Kaçmazlar ayaktı askerimize dayandı. Hayır ölmeyip yüreğimize dayandı. Başını dik tut şehit atası. Başını dik tut şehit atası. Maiz ölmeyip kalbimizdedi. Maiz ölmeyip kalbimizdedi. Her şey vatan için.